etmeden sadece geçenci derste unutmuşum neyse 7. ders olmalı herhalde sef etmiyorumsa. Demek bugünkü dersimiz bizim the fixed and random components of a random variable. Yani tesadüfi değişenin fikse olunmuş yani bize malum olan ve yani random yani tesadüfi komponentleri hakkında danışacağı. Dersi keçməmişdən əvvəl onu demək istəyirəm ki, kanalımıza abunə olun, subscribe düyməsini basın, həmçində zıngırov düyməsini basın ki, bizim kanalımızda yeni videolardan xəbərdar olasınız və aracı olaraq yüklənən dərslərdən məlumatlı olasınız. Demək, hansı kitabdan keçirik? Həmişə olduğu kimi Christopher Dougherty'nin Introduction to Econometrics 5th Edition bu kitabdan keçirik. Yenə də qeyd etmək istəyirəm ki, onu əgər siz əlavə olaraq məlumat əldə etmək istəyirsinizsə və əlavə olaraq daha geniş oxumaq istəyirsə, bu və ya digər kitablar var hansı ki, bu tipdə olan kitablar, onları əldə edib o kitablardan öz biliklərinizi daha da çox artıra bilərsiniz, daha da çox inkişaf etdirə bilərsiniz. Deməli, Fixed and Random Components of Random Variable, yəni təsadüfi dəyişənin fiksi olunmuş hissəsi və random nə deməkdir, belə deyə də təsadüfi hissəsi nə deməkdir. Gəlin bunu bir sizə xırda bir misal üzərindən göstərməyə çalışım. Yəni də daha çox, yəni 2, 3, 4 qiymətlər verirəm və onun üzərində ifadə etməyə çalışıram. Belə bir rəqəm götürək, belə bir ədəd oxu götürək, yəni ədəd oxu götürək və bu ədəd oxu üzərindən bizim qiymətlərimiz var. Bizim təsadüfi dəyişənimiz nədir? X-imizdir, bəli, X-imizdir. Və X-in aldığı qiymətlər var. Deyək ki, məsələn, burada, deyək ki, məsələn, bu 1-dir, bu 2-dir, bu 3-dir, bu 4-dir, 5, 6, 7, 8, 9 və 10. Ona qədər olan qiymətlərdir. Deyək ki, x-imiz bizim 1-dən, yəni 2 dənə qiymət alıb bir qiymətindən, 2-dən 1 alıb, bir qiymət alıb, 3-dən 3 qiymət alıb, 4-dən 1 qiymət alıb, 5-dən 3 qiymət alıb, həmçinin 6-dan 3, 4, 5, 6 6 qiymət alıb, 7-dən yenə 1 qiymət alıb, 8-dən 1 alıb, 9-dan 2 alıb, ondan da 1 alıb. Bu qiymətlərimiz var bizim. Cəm olaraq neçədir? 2, 3, bu da 3, 6, 7, 3, 10, 16, 17, 18, 19, 20, 21 qiymətimiz var bizim. 21, deməli, x-in neçə dənə qiyməti var? X-in x bərabərdir, yəni 21 dənə qiyməti var. 21 qiymət, unique, belə deyək də, unique. Unik deməyə, yəni 21 qiyməti var. Yəni 21 qiyməti var. Qiymət alıb. Qiymət. Yaxşı, biz əgər istəyiriksə x-in deməli nəyini hesablayaq? Deməli x-in x random variable-dır və biz istəyirik ki x-in riyazi gözləməsini hesablayaq. Biz onun riyazi gözləməsini hesablayıq sadəcə belə. X-i götürürük və X-in 1-dən 10-a qədər qiymətləri var. 1-dən 10-a qədər qiymətləri o 1-dir, 2, 3, 4, 5, 6, 7, bunu pozaq buradan, biraz düşür, 8, 9 və 10. 1-dən neçə dənə alıb? 2 ədəd 1-dən alıb. Yəni, bunun frekansı budur. Yəni, neçə dənə? 1-dən 2-dən alıb. 2-dən neçə dənə alıb? 1-dən alıb. 3-dən neçə dənə alıb? 3 dənə qiymət alıb. 4-dən neçə dənə alıb? 1 alıb. 5-dən 3 dənə qiymət alıb. 6-dan 6 dənə qiymət alıb. 7-dən 1 alıb. 1 qiymət alıb. 8-dən neçə alıb? 1 qiymət alıb. 9-dan 2 qiymət alıb, 10-dan da 2 qiymət alıb, 10-dan neçə alıb, 1 qiymət alıb. Bu frekanslar nə deməkdir? Bu frekanslar biz hər hansı bir deməli, yadızdadırsa biz kazino zəhri üzərinə aparanda nə edir? Biz özümüzə müəyyənləşdirmişdik ki, 2 dənə zər atırıqsa, bu 2 dənə zərin aldığı qiymətlər 2 ilə 12 arasıdır və mümkün aldığı qiymətlər çoxluğu 36-dır. Yəni, 36 elə bil ki, mümkün qiymətlər çoxdur. Bu isə artıq hadisədir baş verir. Yəni, 1-dən 2 dənə düşüb, 2-dən falan. Yəni ki, 10 dənədir ki, məsələn, bizim bir torbamız var, latu torbamız var, 10 dənə orada baçok var və bu baçokları bir-bir çıxarırıq. Biz, məsələn, atırıq içində çıxarırıq, atırıq. 21 dənə nə eləmişik? Biz əməliyyat eləmişik və 21 dənə əməliyyatdan 1 çıxıb 2 dənə, yəni geri atmaq şərti ilə
2'den çıkıyor. 1 tane, 3'ten çıkıyor. 3 tane var bu formada. Ve bizde onun ehtimalları nece olacak şu an? Deməli, ehtimalları belə olur. Çünkü bizim toplam ehtimalımız nədir? 21'dir. Yani toplam hadisəm 21'dir. 21'dir. Neçen ne? 1 düşüb, 2 tane düşüb. Veya mesela 3 neçen tane düşüb 21'dir? 21'de 3. Ne bileyim, 8 neçen düşüb 21'de 1. Toplam hamısı cəmləyəndə axırda ne olacak? 1. Yani ehtimalın da bir xüsusiyyəti budur. Yani ondan neçə dənə düşür mənasındadır. İndi burada əlbəttə ki ən çox düşən 6 olduğu üçün, 6 olduğu üçün bunu da riyazi gözləməsi aşağı yuxarı 6'ya yaxın bir ədəd olacaq. Əgər biz bunu hesablasaq, bir üst üstə gəlsə hesablasaq, aşağı yuxarı o boyda bir rəqəm olacaq. Hətta yəni biz bunu istəsəniz bunu hesablaya da bilərsiniz. Məsələ nədir? Məsələ odur ki biz burada bunu hesablayarkən biz sonradan bunun riyazi gözləməsini tapırıq, düzdürmü? Riyazi gözləməsini necə tapırıq? Riyazi gözləməsini və dispersiyasını tapırıq. Dispersiyasını bu necə tapırıq? Deməli x-ləri nə edirdi? Hər birini çıxırdıq onun ədədi ortasından. İndi ədədi orta, daha doğrusu ədədi orta deyirəm. Riyazi gözləməsindən çıxırdıq. İndi burada hər hansı bir riyazi gözləmə alınırdı. Yx, düzdürmü? Riyazi gözləmə. Onlar hər birini çıxırdıq və o nə idi? Kvadrata yüksəldi. Hər birini çıxanda orada yəni komponent əmələ gəlir. Yox, o demək nə deməkdir? Ortadan sapma. Biz yadınızdadırsa bizim standart deviation keçdi və dedi ki, orta kəmiyyət yoxdur mu? Yəni bir riyazi gözləməsi. O riyazi gözləmədən sağa və sola sapmasını göstərir. Məsələn, 1 deyək ki, məsələn atıram bizim deməli təsəvvür dəyişən riyazi gözləməsi 6-dırsa, 1 ondan nə qədər sapıb qırağa? 5. Və ki, məsələn 3 nə qədər sapıb? Məsələn 2 qədər falan. Bu nədir? Sapma, standart sapmanı göstərir və nə qədər uzağa qaçmasını göstərir. Bu sadəcə bir misal üzərində yetirdik. Real kəmiyyət üzərində biz baxaq buna. Real kəmiyyət üzərində biz bunu necə eləyə bilərik? Deməli, düşünün, bizim bir deyək ki, biz nəyi hesablayırıq? Aylar üzrə, aylar üzrə bizim nəyimiz var? Rəqəmlərimiz var bizim. Belə biraz aralı verək. 3, 4, 5 və 6. 6 ay üzərində bizim rəqəmlərimiz var. Nə rəqəmlərimiz var? Bizim maaşımız var. Və bizim nəyimiz var? Bizim belə deyək də expenditure. Yəni xərclərimiz var bizim. Deyək ki, məsələn, əgər biz deyək ki, bu ayda yanvar ayında məsələn 100 manat almışıqsa, ondan məsələn yanvar ayında məsələn 500 manat almışıqsa, belə deyək də 500 manat almışıqsa, bundan xərcimiz nə qədərdir? Məsələn deyək ki, bu da yəni bir kəmiyyətlər üzrə gedir. Deyək ki, məsələn bundan məsələn biz nə bilim 400 manat ya 300 manat xərcləmiş, 200 manat saving eləmiş. Yəni burada belə burada bir rəqəm alınır. Sonra nə bilim burada azalmışı, burada düşüb, burada düşüb. Aldığımız, yəni mən bir çox nöqtələr qoyuram bura. Yəni deyək ki, gündəlik qazancımız olub, yəni aylar üzrə çox olub. Yəni deyək ki, məsələn bu bizim wage, yəni illər ərzində olan şeydir. Deməli sonradan bizim nəyimiz yaranır? Bizim deməli biz orta kəmiyyətimiz yaranır. Bizim orta kəmiyyətimiz bu ortadan keçən bir şey olur. Yəni bir kəmiyyət olur. Üzr istəyirəm, belə yox. Ortadan keçən bir kəmiyyət olur. Bu formada belə bir kəmiyyət olur. Niyə bu qırmızı oldu bunu? Dəqiqə, rəngini dəyişək, okey verək. Ha, belə bir kəmiyyət olur. Bu bizim orta kəmiyyət. Demək ki, belə deyək də, bizim ortalama xərcimiz nə qədər olur? Deyək ki, məsələn, 250 manat olur bizim ortalama xərcimiz. Bu 250 manatdan ortalama xərclərdən bizim bu rəqəmlərin, yəni uzaqlığı, yaxınlığı var. Amma buradan bura qədər olan hissə var, buradan bura qədər olan hissə var, buradan bura qədər olan hissə var. Bunlar nədir? Bunlar hamısı nədir? Bunlar bizim sapmamızdır. Yəni aşağı yuxarı, yəni ortalamadan nə qədər çox, nə qədər xərc xərcləmişik. Məsələn, deyək ki, bu ayda biz baba pul qazanmışıq 1000 manat, xərcləmirik, yəni 300 manat, xərcləyirik 700 manat, 600 manat, şub aldıq özümüzə. Yəni müəyyən bir endogen və eksogen faktorlar da ola bilər. Soyuq olur, şub alırıq. Normalda xərcimiz var, amma xərcimizin üstünə bir şubanda pulu gəlir. Və ki, məsələn, bir istirahətə gedirik yayda məsələn. Bu nədir? Ekstra xərclərdir, eksogen faktorlardır, hansı ki bu bunlar nəzərə alınanda regres sistemi daha yaxşı olur. Bunu irəliyən dərslərimizdə izah edəcəm. Deməli bu hissələr nədir? Qaçmalardır. Yəni bu izah olunmayan hissələrdir. Hansı ki bu bizim izah olunan hissəsi. İzah olunan hissə nədir? Bizim dəyişənlərin, yəni dəyişən aldığı qiymətlərin riyazi gözləmə. Riyazi gözləmə bir orta xəttdir. Bizim orta komponentimizdir, bizim gözləməmizdir, bizim ehtimalımızdır. Amma yəni deyək ki, məsələn biz gözləyirik ki, məsələn 12 ayın xərclərini hesablamışıq və demiş ki
Tanıdı, mən ayda ortalama bir 600 manat falan pul kazanıram. Ona da 400 manat xərcləyirəm, 250 manat xərcləyirəm. Gələn ayda belə olacaq. Amma belə olmur. Gələn ayda Allah eləsin bir Covid olur, adam xəstələnir, gedib 500 artıq xərcləyir. Nə oldu? Sən daha artıq xərclədin. Bu nədir? İzah olunmayan artıqlamalardır. Yəni o qaçdı. Yəni ki, məsələn, çox yəni ortalamadan çox uzaqlaşdı və ya yaxınlaşdı. İndi məsələ şey üzərindən belə deyək də Dustur üzərindən bu necə gedir? Deməli, əgər biz random komponenti tapmaq istəsək, random komponent nədir? X çıxılsın, nədir? Həmin o X-in ortasından o çıxırıq həmin o hissəni. Bayaq göstərdiyim kimi göstərdim ki, nə qədər uzaqlığı var, onu göstərir. Misalda göstərirəm, məsələn, deyək ki, bizim bu X-imiz var, Y-imiz var və Y-imizin yenə də burada göstərirəm, yəni orta bir nəyimiz var bizim, belə həmin orta göstəricimiz var, yəni riyazi gözləməmiz var bizim. Bu riyazi gözləmədən uzaqlığı, yaxınlığı. Həmin o U nədir? Bu, deməli, random, belə deyək də, izah olunmayan, yəni təsadüfü bir qarşımıza çıxan bir problem. Yəni, nəsə qarşıma bir uzaqlıq və ya ki, məsələn, nəsə başqa bir şey. Məsələn, yayda sən normalda gözləyirdin ki, mənim hər ayda, məsələn, 10 manat işığa pul xərcləyirəm, yayda xərcləyirəm 15 manat. Niyə? Çünki işıq 20 manat. Nədir? Çünki istilər çoxdur, kondisioneri yandırmaq məcburiyyətindəsən. Bu, səndən asılı olan səbəb deyil. Deməli, həmin o yular nədir? Deməli, bizim öz müşahidələrimizlə izah edə bilmədiyimiz komponentlərdir, random. Amma fiksə olunmuş nədir? Fiksə olunmuş bu bizim bir riyazi gözləməmizdir. Şu, bu yəni dəyişilmir, həmin o riyazi gözləməmizdir. Tamam, davam edirik, geri qayıdaq bizim slaydımızda. Burada görürsünüz, həmin o hissə bunu göstərir. Yəni, x çıxılsın, həmin random komponent nəyi bizə verir? Bizi yunu verir bizə. Həmin x-in riyazi gözləməsindən çıxanda həmin bu random verir. İndi bunu hesablasaq necə alacaq? Yəni, decomposition, yəni bunu dəyişdirsə, yəni adi bir riyazi əməliyyat eləsə, x nəyə bərabərdir? Deməli, riyazi gözləmə üstə gəlsin nə? Həmin o error hissəsi. Həmin o bizim exogen faktor, həmin o bizim proqnozlaşdıra bilmədiyimiz bir faktordan söhbət gedir. Və biz bunu yenə götürsək, məsələn, bərabərliyin sağ və sol tərəfini, yəni biz neynəsək, deməli, riyazi gözləməsini tapsaq, nə tapacağıq biz burada? Burada iki ədədin fərqinin riyazi gözləməsi nəyə bərabərdir? Birinci ədədin riyazi gözləməsi və ikinci ədədin riyazi gözləməsinin cəmi. Sonradan biz nə tapırıq? Bu riyazi gözləmə ux isə bu da mənfi çıxır bura, əlbəttə ki, bu adicə özü bir konstantdır və onları bir-birinə çıxanda sıfıra bərabərdir. Bu sıfır nə deməkdir? Bizim gözləntimiz. Biz gözləyirik ki, biz gələn ayda fikirləşirik ki, 250 manat xərcimiz olacaq. Bundan artıq olmasın. Yəni, biz gözləyirik ki, biz ümid edirik və biz buna ehtimal edirik ki, bu olacaq. Amma yenə də həyat gözlənildiyi kimi deyil, həyat fərqlidir. Yəni, sənin qabağına problemlər çıxar. Ola bilir, 250 manat xərcləməsin, 200 xərcləyirsən. 150 xərcləyirsən. Ailə uşağı götürəsən, ata gilə gedərsən, xərcləri orada olacaq, 250-ni də xərcləməyə bilərsən, olur belə. Bəzən görürsünüz. Yəni, bu onu izah edir. Bu onun izahıdır. Ümid edirəm, izah edə bildim. Burada görürsünüz, hətta onların variansını da hesablasaq, eyni qaydada. Yəni, bunları bir-birindən çıxsaq, nə alınacaq? Yunun, yəni, x çıxılsın, mu x nə verdi bizə? Bizə u verdi, yəni təsadüfi dəyişən verdi. Təsadüfi dəyişən əlbəttə ki, özü nədir? Yəni, u-dan sıfırdan çıxırıq, yəni həmin aldığımız ədəddir. Və onların o sıfır nədir? Sıfır bizim həmin o riyazi gözləməmizdir. Bayaq görürsünüz, bu gözlədiyimiz sıfır o riyazi gözləməmiz. Biz gözləyirik ki, bütün xərclərimiz eyni olsun, amma elə olmur. Onu çaldığımız onu çıxırıb və o yerdə aldığımız o ux u kvadratı yoxdur mu? Bu əlbəttə ki randomdır. Təsadüfi kəmiyyətdir və onun deməli variansı, yəni bu həmin bu hissənin variansı bizə nəyə bərabərdir? Onun təsadüfi dəyişənin variansına bərabərdir. Bu da biz ekonometrikanın içinə girdikcə orada Gauss-Markov şərtləri var. O şərtlərdən də biridir. Əziz dostlar, hər birinizə təşəkkür edirəm bu videonu izlədiyiniz üçün. Kanalımıza abunə olun, yeni videoları izləyin. Hər birinizə təşəkkürlər, sağ olun.